Nəsiminin Yanaram və Şah İsmail Xətanın Ayrılır qəzelləri üçün ortaq olmayan cəhətləri göstərim. 1. Hər ikisinin birinci beyti gözələyə, yəni məşqəyə müraciətlə başlayır. Yanaram qəzəlinin ilk beytində gözələyə müraciət var, amma Xətanın Ayrılır qəzəlinin ilk beyti müsəlmanlara müraciətdən başlayır. Ona görə də ortaq olmayan cəhətlərdən 1. 2. Hər kəsi məhəbbət duyğularını tərləminə həsr etmiş qəzəldir. Bəli, Yanaram və Ayrılıq qəzələri hər kəsin məhəbbət mövzusunda yazılmışdır. 2. Ortak cəhətdir. Hər ikisində ərəf fars sözlərindən istifadə edilmişdir. Bəli, Yanaram və Ayrılır qəzələrində Azərbaycan dilində yazılsa da, içərisində ərəf fars sözlərindən də istifadə edilmişdir. 3. Doğrudur. Hər ikisində 4 müraciət obyekti vardır. Bu yanlışdır. Çünki Nəsiminin Yanaram qəzəlində 2 müraciət obyekti vardır. Hatainin ayrılır qəzəlində isə 4 müraciət obyekti vardır. Ona görə də 4 ortaq olmayan cəhətdir. Hər ikisi əruzun rəmel bəhrində yazılmışdır. Bu da yanlışdır. Çünki Nəsimi Yanaram qəzəlini əruzun münsərih bəhrində, Hatainin ayrılır qəzəli isə əruzun rəmel bəhrində yazılmışdır. 5 ortaq olmayan cəhətdir. Deməli, ortaq olmayan cəhətlər 1, 4, 5. Doğru cavab